Yanvarın 24-də günorta namazından sonra ölkənin müxtəlif bölgələrindən gəldiklərini deyən 200-dən artıq dindar Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Şeyx Allahşükür Paşazadə ilə görüşmək istədilər. Təzə bir məscidə toplaşan dindarlar Şeyxin hicab məsələsinə münasibət bildirməsini tələb etdilər. Öz analarımızın, bacılarımızın, xanımlarımızın hicablarının müdafiəsinə. Burada deyilsin ki, biri acından gəlir, biri çörək üçün gəlir, biri su üçün gəlir, xeyr. Hamısı gəlib bu qardaşlar, mömin qardaşlar yığışıb bura bir ünvanla, icab. Qafqaz Müsəlmanları İdarəsinin qarşısında toplaşan dindarlar uzun müddət idarənin məsul şəxslərinə öz istəklərini izah etməyə və görüşə nail olmağa çalışdılar. Masalı dindarlarından Sərdar Hacı Həsənli nəhayət ki, onların qarşısına çıxan idarənin qazisi və Təzəbir Məscidinin axundu Hacı Faizə dərdlərini anlatmağa çalışdı. Niyə bir kəlmə düşünmürük ki, hicab prosesindən doğan problemin bir dənə həlli yolu var? Məqsədə uyğun, Allah sözünə uyğun olaraq məsələ həll olunsun. Demokratik bir ölkənin tələbi olduğu kimi hicabla yaşamaq istəyən hicabla yaşasın, hicabsız yaşamaq istəyən hicabsız yaşasın. Bundan artıq məhz bir şey istəyirik ki, haqsız olaq. Məscidin axundu Hacı Faiz dindarlara istəklərini şeyxə yazılı şəkildə göndərməyi bildirsə də, dindarlar bununla razılaşmadılar. Hacı Faiz dindarların nümayəndələrinin görüşmə istəklərini Allahşükür Paşazadəyə çatdırdı. Lakin şeyx vaxtının olmadığını əsas gətirərək dindarları qəbul etməyəcəyini bildirdi. Bir qrup mülki geyimli şəxs dindarları ərazidən uzaqlaşdırmaq üçün onlarla söhbət apardılar. Bundan bir müddət sonra dindarlar məscidin qarşısını tərk etdilər. 5 saata qədər sürən bu danışıqlarda gərginlik hiss olunsa da nə dindarlar, nə də polis tərəfindən hər hansı narazılıq yarada biləcək hərəkətə yol verilmədi.